Ağstafa rayon icra hakimiyyətinin dəstəyi Heydər Əliyev Mərkəzinin tərəfdaşlığı və Gənclərin İnkişaf və Kariyera Mərkəzinin Ağstafa nümayəndəliyinin təşkilatçılığı ilə dünənin və bugünün qəhrəmanları adlı görüş keçirilib. Görüşdə qazilər, müharibə iştirakçıları və gənclər iştirak ediblər. Çıxışlar zamanı gənclərdə vətənpərvərlik ruhunu aşılamaq istiqamətində qazilərimiz keçdikləri şərəfli döyüş yolundan danışıblar. Eyni zamanda şəhidlərimiz yad olunub. Bunların xatirələrinin daim əziz tutulması, yaddaşlara əbədi yaşaması istiqamətində söhbət aparılıb. Ağstafa rayon icra hakimiyyətinin dəstəyi və Gənclərin İnkişaf və Kariyera Mərkəzinin Ağstafa nümayəndəliyinin təşkilatçılığı ilə dünlərimizin və bugünümüzün qəhrəmanları adlı silsiləli olaraq tədbirlər təşkil edirik. Bu tədbirləri təşkil etməkdə əsas məqsədimiz ondan ibarətdir ki, ana vətən müharibəsində iştirak etmiş Ağstafamızın igid, cəsur qəhrəmanlarını və igidlərini yerli gənclərə tanış etmək, onlar arasında vətənpərvər ruhun aşılanması istiqamətində görüşlər təşkil etmək. Və çox şükür ki, artıq bundan bizim ikinci görüşümüzdür, baş tutur və bu görüşü keçirməyin də əsas məqsədlərindən bir vətənpərvərlik klubunun yaradılması və mütəmadi olaraq həmən igid qəhrəmanlarımızın keçdikləri şərəfli yolları Ağstafa gəncləri arasında aşılamaqdan ibarətdir. Murovdağ Kəlbəcər Başı Asıqabətəcədən döyüş əməliyyatından da iştirak etmişəm. Allah şəhidlərimizə rəhmət eləsin və özüm də fəxr edirəm ki, Azərbaycan kimi güclü bir dövlətin ordusuna xidmət etdim. Noyabr ayında Şuşada yaralanmışam və burada bizə göstərilən diqqət, qayğı, hər bir şey çox gözəl, çox qaydasında bizə çox gözəl diqqət, qayğı göstərdilər. Təşəkkür edirsiniz hər birimizə də. Çox sağ olun ki, bizi heç vaxt yaddan çıxarmayırsınız, hər zaman yadınızda saxlayırsınız. Şəhid yaralarına yani Allah səbir versin. Şəhidlik uca bir zirvədir, biz ona yüksələ bilmədik. Allah səbir versin.